Salam, dəyərli Facebook dostlarımız, əziz oxucularımız. Bugün mən sizi kitabxanamızın fondunda yer alan Uşaq Ədəbiyyatının Qavranılmasının Sosial-Psixoloji Xüsusiyyətləri adlı metodiki tövsiyə ilə tanış etmək istəyirəm. Metodiki tövsiyə 2017-ci ildə Bakıda nəşr olunub. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Mədəniyyətşünaslıq üzrə Elmi Metodiki Mərkəzi tərəfindən dərc olunan bu vəsaitin müəllifi, Elmi Araşdırmalar Şöbəsinin Elmi Tədqiqatlar Sektorunun baş metodisti Aynürə Xudanlıdır. Metodiki tövsiyədə uşaq ədəbiyyatının sosial-psixoloji aspektlərindən bəhs olunur. Onların sağlam ruhda hər tərəfli şəxsiyyət kimi formalaşmasında bu ədəbiyyatların rolundan danışılır. Metodiki tövsiyə Respublikanın mədəniyyət müəssisələri, kitabxanaları və muzeyləri eyni zamanda geniş oxucu kütləsi üçün nəzərdə tutulmuşdur. Metodiki tövsiyənin girişi Ulu Öndər, Ümummilli Lider Heydər Əliyevin uşaqlar üçün dediyi bir sitatla başlayır. Uşaqlar bizim gələcəyimizdir. Gələcəyimizi nə cür tərbiyə edəcəyiksə, ölkəmizin, millətimizin, dövlətimizin sabahı bundan asılı olacaqdır. Burada uşaq ədəbiyyatının məqsəd və vəzifələri, uşaq ədəbiyyatının tərbiyəvi əhəmiyyəti, uşaq ədəbiyyatının psixoloji mahiyyəti, uşaq ədəbiyyatının qavranılmasında əsas rol oynayan yaş xüsusiyyətləri, uşaqların psixi inkişafında şifahi ədəbiyyatın nümunələrinin rolu bölmələri ilə tanış ola bilərsiniz. Övladlarımızın sağlam ruhda, hər tərəfli şəxsiyyət kimi formalaşmasında mütali vacibdir. Bu baxımdan uşaq ədəbiyyatının rolu olduqca böyükdür. Əslində, özümüz də bilmədən, hələ lap körpəlikdən uşaqların ədəbiyyatla böyüməsinin fərqində deyilik. Anaların beşik başında oxuduğu laylalar, uşaq oynadılan vaxt deyilən nazlamalar, biraz böyüyəndən sonra yatarkən danışılan nağıllar, onlar hamısı şifahi ədəbiyyat nümunələrdir və bunlar uşaqlara ədəbiyyatı sevdirməkdə olduqca böyük kömək dəyir. Ədəbiyyatın bu janrı uşaqların düşüncə tərzinin formalaşmasında dünyanı kəşf etməsindən çox güclü təsirə malikdir. Vaxt keçdikcə, uşaqlar böyüdükcə, onların mütaliə bazası dəyişir, mütaliə zövqü formalaşır, beləliklə oxucuların kitabları özləri müəyyən edirlər. Valideynlər, kitabxanaçılar bu mərhələdə çox diqqətli olmalı, övladlarına az yaşlı oxuculara düzgün istiqamət verməli, ədəbiyyatın seçilməsində birbaşa iştirak etməlidirlər. Bu baxımdan valideynlərin kitabxanaçıların ötəsinə böyük məsuliyyət düşür. Belə olan halda necə seçim etməli, nəyə diqqət yetirməli, uşaq ədəbiyyatının konkret olaraq tərbiyəvi, sosial-psixoloji əhəmiyyəti nədən ibarətdir? Bu suallara cavab tapmaq üçün mütləq uşaq ədəbiyyatının qavranılmasının sosial-psixoloji xüsusiyyətləri adlı metodiki tövsiyəni oxumağınızı məsləhət görürük.